Salam değerli izleyiciler, aziz dostlar. Hamınızı hoş gördük. Sizleri bugün Binə qəsəbəsində 84 nömrəli bağçanı kesen kimi sağda 200-250 metrlik bir dənə endirimli evlə. Evin ilkin qiyməti olub 40.000 manat. İndiki qiyməti isə sonda vurğulayacağam. Həyatı maşın daxil ola bilir. Bu hissə ancaq buna məxsusdur. Evin böyük tərəflərinə keçid var. Kombi xətlərinin yeri hamısı qaydasındadır. Və burada yerləşir patronun giriş hissəsi. 1, 2, 3, 4, 5 dar kürsülüdür. Ev tam hazır, tam hazır bir evdir. Daxil olan kimi sağ tarafda bir evi göstərimsə qonaq otağı. Dekora boyları bulub, geniş, çox geniş bir qonaq otağıdır. Burada yerləşir 4'ün 4 yarıma bir dənə yataq otağı, qəşəng dekor aboyla. Bu hissədə yerləşir evimizin mətbəxi. Azı 4'ün 3'ə bir mətbəxi var. Bunun da aboyları geçin. Super aboylar vurulub. Hamısı zövqlü moritin aboylardır. Burada yerləşir sanitar qovşaqlar xanızdır. Yəni güzgüyə kimi hamısı qoyulub. Tam hazırdır. Və keçə evimizin digər yataq otağına. Bu da evimizin diğer yatak otağıdır. Aboylar hamısı mor içindir, mor içindir. Değerli izleyicilerim, evin kıymeti 40.000'den yeni 35.000'e. Eğer riyalı olsa yine de indirim var. Bizi izlediğiniz için teşekkürler.